Kaçmaz rayonunda Ümumilli Lider Heydər Əliyevin 100 illik yubileyi təntənə ilə qeyd olunub. Rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev, yerli hüquq-mühafizə orqanlarının rəhbərləri, idarə, təşkilat və müəssisələrin kollektivləri əvvəlcə Ulu Öndərin şəhərin mərkəzi meydanında ucalan abidəsini ziyarət edib, önünə gül çiçək dəstələri qoyublar. Daha sonra ümumilli lider Heydər Əliyevin və qəhrəman şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev, Ulu Öndər Heydər Əliyevin nəsillərə nümunə olan şərəfli ömür yolundan, müasir müstəqil Azərbaycan dövlətinin güclənməsinə xidmət edən uğurlu fəaliyyətindən geniş danışıb. Sonda tədbir iştirakçıları ümumilli lider Heydər Əliyevin həyat və fəaliyyətinə həsr olunan filmə baxıblar.